Artıq bu sərəncamdan irəli gələn tapşırıqların icrasına başlanılıb. Nazirlər Kabinetinin yaydığı məlumatda bildirilir ki, hökumət müvafiq təklifləri hazırlayır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilən məlumata görə isə sərəncam 1 milyon 800 min vətəndaşı əhatə edəcək. Ümumilikdə son 3 ildə ölkəmizdə qəbul edilən 900-dən çox normativ hüquqi akt əhalinin sosial rifahının yaxşılaşdırılmasına xidmət edən sənədlər olub və sosial təminat növləri üzrə ödəniş alanların sayı 160 min nəfər artaraq 2 milyon 400 mini ötüb. Yeni sərəncam isə ölkəmizdə sosial inkişafın davamlı xarakter almasını, sosial ödənişlərdə ciddi artımları şərtləndirən islahatların növbəti mərhələsinə keçidi təmin edir.